Bunlar insanların yaratdığı ən qədim sənət əsərlərindəndir. Onların 40 min yaşı var. İki fərqli dərədə, Lon dərəsi və Ak dərəsində 6 mağara var və bu mağaralar mühümdür. Çünki burada Neandertalların yoxa çıxıb müasir insanların Avropaya yayılmağa başladığı dövrə aid çox sayda qədim sənət əsərləri, musiqi alətləri və bir sıra digər yeniliklər də mövcuddur. Məktəb qrupları qədimdə insanların ətraflarında baş verənləri təsvir etmək üçün yaratdıqları əşyaları görmək üçün mütəmadi olaraq bu ərazini ziyarət edir. Bunlar gözəl formalaşdırılmış daş alətləri ilə mamont, yəni arxamda gördüyünüz məşhur at, Vogel Hert mamontun dişindən düzəldilmiş əşyalardır. Bu əşyaların 40 min yaşı var və dünyada ən qədim təsvir sənət nümunələri hesab edilir. Təhqiqatçılar deyir ki, texnoloji baxımından burada yaşayan insanlar ibtidai görsənsələr də, onların müasir insan olduqlarını dərk etmək çox vacibdir. Məncə bunu qeyd etmək lazımdır ki, həyat o zaman fərqli idi. Yəni, insanlar fərqli alətlərdən istifadə edirdi, fərqli şeylər düzəldirdi. Amma əmin ola bilərik ki, 40 min il öncə dünyanın bu hissəsində Danubeynin dağlarında yaşayan insanlar da bizim qədər ağıllı və yaradıcı idi. Birləşmiş Millətlər Təşkilatının regionu ən yeni qeyri-mədəni irslərindən biri elan etməyi nəzərdən keçirməsinə səbəb bu artifakların yaşı və ilk müasir insan davranışlarını açdığı pəncərədir. UNESCO bu il Polşada bir araya gəlib siyahıya daxil olan yeni yerlərin adını açıqlayacaq.